Bərdə TV Şuşadadır. Biz məşhur Şuşa türməsindəyik. 19-cu əsrin ortalarında Xan qızı Xurşidbani Natavan tərəfindən inşa edilən bu türmə dövrünün ən ağır cəza çəkmə müəssisələrindən biri olubdur. Ermənilər işğal dövründə 1-ci Qarabağ müharibəsi zamanı yüzlərlə Azərbaycanlını əsir və girov götürərək bu türmədə saxlayıbdı. Burada Azərbaycanlılara, insanlığa sığmaz işgəncələr veribdi. Türmədən çəkdiyimiz video kadrları gəlin birlikdə izləyək. Məşhur Şuşa türməsi o divarlar arasında çox sir yatır. Nələri, kimləri görməyib o divarlar? Divarların diri olsaydı, bizə nələr danışardı, nələr söyləyərdi? Minlərlə Azərbaycanlının amansız qətlinə şahidlik edən Şuşa həbsxanası, Çar Rusiyası dövründə 19-cu əsrin ortalarında Xan qızı Natavanın vəsaiti hesabına inşa edilib. Bəzi məlumatlara görə bugünə qədər Şuşalı məhşumlar Gəncə şəhərində yerləşən həbsxanada saxlanılmış. Qohumları, yaxınları onlara baş çəkmək üçün uzun yol qət edərək Gəncəyə getməli olurdular. Bunu nəzərə alan Xan qızı Şuşalıları, eləcə də ətraf ərazidə yaşayan insanları bu əziyyətdən qurtarmaq üçün Şuşada həbsxananın inşası üçün vəsait ayrılır. Həbsxana Şuşa qalasının ətrafında yerləşir. Yerli sakinlər bildirir ki, Şuşa həbsxanası dövrünün ən məşhur və ən ağır cəza çəkmə müəssisələrindən biri idi. İşğal zamanı erməni cinayətkarları əsər götürdükləri azərbaycanlıları məhz burada saxlayıblar. Ermənilər Xocalıdan, Xocavənddən, Şuşadan, Laçından, Kəlbəzərdən, Ağdamdan, Füzulidən, Cəbrayıldan, Zəngilandan, Qubadlıdan olan mülkü azərbaycanlılara burada dəhşətli işgəncələr verib. Onlara qeyri-rəsmi rəftar ediblər. Mülki şəxslərlə yanaşı, müharibədə əsir götürülən azərbaycanlı hərbiçilər də bu həbsxanada erməni vəhşiliyi ilə üzləşiblər. Sovet hakimiyyəti dövründə dəhşətli türmələrdən hesab olunan və 2 əsrə yaxın yaşı olan Şuşa türməsi ermənilərin 28 il azərbaycanlılara qarşı törətdikləri cinayətlərin, onlara verdiyi işgəncələrin canlı şahididir. Hesab edirik ki, Şuşa türməsi həm tarixi abidə memarlıq nümunəsidir. Buna görə də bura memarlıq baxımından öyrənilməli və qorunmalıdır.